Ermənistan Xarici İşlər Nazirliyinin bir bəyanatı var idi. Az öncə mən Azərbaycan Xarici İşlər Nazirliyinin həmin bəyanatı olan cavabını xatırlatdım və istəyirəm ki, bu bəyanatı da deyək. Belə ki, bildirilirdi ki, rəsmi Bakının Ermənistan-Fransa hərbi texnika əməkdaşlığına cavabı çaşdırıcıdır və biz müasir ölkəyik, döyüş və müasir hərbi texnika ilə silahlanmamız və bu orduya malik olmamız suveren hüququmuzdur deyilirdi. Ermənistan Xarici İşlər Nazirliyinin bu məsələni, eyni zamanda Fransa ilə hərbi əməkdaşlığını genişləndirilməsi, hətta Fransa ordusunun Ermənistan ərazisində yerləşdirilməsi ehtimalları ilə bağlı danışıqlar, çağırışların fonda bu məsələni bu qədər sadələşdirilməsi nədən xəbər verir? Əvvəla, Fransa Ermənistan üzərindən girməyə çalışır. Digər tərəfdən biz Rusiyanın da reaksiyasını gördük. Rusiya da məmnun deyil, Rusiya da öz etirazını bildirdi. Burada Fransanın Ermənistanı silahlandırması həm də regionda təbii ki, bir qarşı durma ehtimallarını da artırır. Şimdi düzdür, hamı deyir ki, mən silahları alıram özümü müdafiə eləmək üçün. Amma anlaşılandır ki, silah həm də hücum, həm də bu qarşılar bilirik ki, hardasa 55 kilometrə qədər, yəni buran, ümumiyyətlə dünyada ilk üçlükdə olan bir silah növüdür. Yəni kifayə qədər təhlükəli silahdır, hücum silahıdır. Yəni bu silahın əldə olunması Ermənistanın hərbi potensialını gücləndirir və aydın məsələdir ki, Azərbaycan tərəfdə də ciddi narazıçılıq yaradır və ümumiyyətlə bölgəyə silahlanma bir tonu verir, silahlanma ovqatı verir. Əlbəttə, biz indi sülh danışıqlarına başlayırıq. Yəni silahlanma ilə sülh danışıqları adətən biraz paradoks sürat yaradır da. Yəni biz doğrudan da barış istəyiriksə silahlanmağa nə ehtiyac var? Silahlanırsa deməli müharibə hazırlığı da var. Yəni bu sülh danışıqlarına kölgə salır, etimadı zədələyir. Yəni bax, bunlar hamısı öz yerində, amma anlaşılan odur ki, Fransa da bir formada regionda hələ də iddialarında qalır, hələ bölgənin siyasətinə müdaxilə etmək istəyir. Fransanın Güney Qafqazdan bağlı geopolitik maraqları deməli diridir. Baxmayaraq ki, Fransa əslində bir kriz yaşayır. Həm öz o koloniyalarında, həm ölkə daxilində siyasi proseslərdə, elə Avropa parlamentinə seçkilərdə bu hakimiyyətdə olmayan partiyanın, müxalifət partiyasının qalib gəlməsi, seçilməsi. Bütün bunlar hamısı təbii ki, Fransanın heç də xoş olmayan günlər yaşadığını bizə deyir. Amma bununla belə biz fərqindəyik ki, Fransa həm də sanki yenə bir revanş, nəyin bahasını olsun bölgəyə girmək, bölgədə güc yiyəsi, söz yiyəsi olmağa çalışır. Yəni bu tərəfi də var. Dediyim kimi, o daxili auditoriya hesablanan tərəfi də var. Başqa tərəfdən də açığı anlaşılan odur ki, ola bilsin Ermənistan, indi biz bilirik ki, Qərbin bir formada sanki diqqəti, dəstəyi altındadır. Bəlkə də ABŞ olan bu məsələni Fransaya tapşırıb. Və yaxud da indi onların bir əslində bir ticarət məsələləri də var. Sanki bax, bu silah sövqiyyəti üzərindən Fransanın bir bazar tapması məsələsi, yəni Ermənistanın simasında. Bunlar da var. Əlbəttə, Rusiya ilə də münasibətlərə təsir edən tərəfi var. Dediyim kimi, bu silahın arxasınca standartlar gəlir, NATO standartları gəlir, deməli Ermənistan ordusunu dəyişmək məsələsi gəlir. Ümumiyyətlə, bütövdə bölgədə bir sanki belə deyək də bir hücum şərti olaraq deyək ki, bir Fransa tərəfdən bir hücum da həyata keçirilir. Yəni bütövlükdə, yəni bu həm Rusiya qarşı, həm Azərbaycan-Ermənistan münasibətlərinə qarşı olan bir şeydir. Aydın məsələdir ki, görünür Fransanın özünün də dediyim ki, bölgə ilə bağlı strateji maraqları var, uzaq hədəfləri var. O da bir formada bu regiona bu cürə gəlir.